məndə 2 dənə yetərincə iri alma var. Onu yumuşam, tullamışam. İndi ortasını çıxardacaq. Belə bir qacıtma. İndi bu almanı belə bir şeylə ortasına biraz qoyacaq. Bunu kimi. İndi bunu kəsirik və qaytardıq yerinə. Belə. Eyni şey bundan da təkrar edirik. İkinci almanın içini doldurur. Yenə də mandarin dilimlənmiş və üst qabığı soyulmuş. Biraz da sıxırıq. Üzərinə kişmiş. Yenə də bir balaca basan kimi edirik. Üzərinə doğranmış ərik qurusu. Xurma. Sonra bir tikə kərəyağı. Kişmişi lap üstə qoymuyum. Ona görə ki, yanacaq. İndi üzərinə ləpə. Burada fındıq da, badam da, qoz da və yaxud da yer fındığı, keşyu, nəyiniz varsa əlinizin altında ondan istifadə edə bilərsiniz. Üzərinə bal gəzdiririk. Belə bir çay qaşığı. İndi bunları formaya qoyacağam. İlk 20 dəqiqəni paybanın altında pişirəcəm. Sobam 200 dərəcəyə qədər artıq pişirilir. Sonra paybanı götürəcəm və davam edəcəm. Göndərirəm sobaya. Almalarımız hazırdır. Soyuyandan sonra onu biraz şəkər pudrası ilə səpəcəm, bəziyəcəm və həm bu qablarda, həm də ayrıca bir servis qabında da süfrəyə vermək olar. Ümid edirəm, videomu bəyəndiniz və siz mütləq almanı mən verdiyim reseptlə edəcəksiniz. Nuş olsun. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.